Bugün Vergilər Nazirliyinin əməkdaşları Turan İnformasiya Agentliyinin ofisində yoxlama aparıblar. 3 saatdan çox davam edən axtarış zamanı maliyyə sənədləri və mühasibin notbuku götürülüb. Agentlik və müstəqil jurnalistlər bu olayı hakimiyyətin azad mediaya baskısı kimi qiymətləndirir. Yasamal rayonu Şərifzadə küçəsinin sakinləri evlərinin ətrafının hasarlanmasına görə etiraz aksiyası keçiriblər. Əraziyə polis qüvvəsi cəlb olunub. Sakinlər bildirir ki, pilot rezidens şirkəti onlara məxsus mülkiyyəti qanunsuz olaraq söküb yerində bina tikmək istəyir. Hara gedik biz? Hara gedik? Bu qədər taftalanmışıq, bəs bu qədər yersizliyik. Baş prokurorluq AXCP sədrinin müavini Gözəl Bayramlı və jurnalist Əfqan Muxtarlı barəsində həbs müddətinin artırılmasını istəyir. Dövlət ittihamçısı həbsdə olan MTN generalı Akif Çovdarova 15 il iş istəyib.